Xoş gördük sizi. Bugün sizə isti yay günlərində sizi sərinlədən bir südlü şirniyyat hazırlamaq istəyirəm. Gəlin başlayaq və xoşunuz gəlsə videonu paylaşmağı, like etməyi, kanalıma təzə gələnlər isə abunə olmağı unutmasın. Südü qazana boşaltdım, un ilə şəkəri bir-biri ilə qarışdırıram. Şəkərin miqdarını azaldıb çoxalda bilərsiniz. Mən isə reseptdə lazım olan miqdarı yazacağım. Videonun altında infoboxda yazılacaq. Bunu yaxşıca südün yarı hissəsi ilə qarışdırırıq ki, topaları açılsın. Daha sonra südün qalanını əlavə eləyib, üzərinə də bir paket vanil əlavə eləyib qoyuruq bişməyə. Ocağın üstünə qoyandan sonra başından ayrılmırıq, həmişə qarışdırırıq. Özdə qaşığımızı və ya nə ilə qarışdırırsınızsa, onu qazanın dibinə belə sürtə-sürtə ki, dibinə yapışmasın və yanmasın. Üzərinə də qatlaşandan sonra yağ əlavə edirik, daha sonra isə şəkərli vanili əlavə edib qarışdırırıq. Deməli, qatlaşandan sonra bir dəqiqə yarım qaynadırıq. Qaynadı, qatılaşdı, qabımızı hazırlayırıq. Mən qabıma kağız salmışam, lakin bunu etmək vacib deyil. İstəmirəm qabın dibi cızılsın, ona görə saldım. Çünki sonra bunu burada doğrayacaq. Daha sonra, deməli, altına, aralarına, üstünə mən kokos rəndəsi əlavə elədim. Bura qoz, badam, fındıq çox gözəl yaraşır və hasından istəsəz, ondan da əlavə eləyə bilərsiniz. Bu, sizin zövqünüzə baxır. İndi mən qabıma yerləşdirdim, hər tərəfinə bərabər olmaq şəkli ilə qoyuram qalsın, soyusun. Bu, soyana qədər isə ikinci qatını hazırlayıram. İkinci qatı isə çiyələyi xırda-xırda doğradım, üzərinə su əlavə eləyib qoyuram ocağın üstünə qaynasın. Bu qəşəcə qaynayandan sonra süzgəcdən keçirdirik dənələrin bir qırağa, suyunu isə görürsünüz, həm ətri, həm suyu bizə lazımdır. İndi isə bir stəkanda bir xörək qaşığı nişasta, yarım stəkana yaxın şəkər tozu əlavə eləyib qarışdırırıq, üzərinə də su əlavə eləyirik. Doldu stəkanımız, onu yaxşıca qarışdırıb, yenə də süzgəcdən keçirdərək əlavə edirsiniz bu şirənizin içinə və bişirirsiniz. Bilmirəm, bilirsinizmi kisel nədir? Kisel kimi bişiririk və bunu əlavə edirik artıq bizim hazır olmuş, soyumuş birinci qatımızın üzərinə. Yenə də qoyuruq qalsın, soyusun. Tam soyuyandan sonra bir azacaq bərkiyir və kəsirik. Məndə burada deməli 6 pirojna alındı. Siz isə baxın, bunu rulet şəklində də bükmək olar, lakin onda mühəlləbinizi bir az duru hazırlamalısınız. Çünki nə qədər bərk olsa, onu rulet kimi fırradanda o çatlayacaq. Mən gələn dəfə sizə onu başqa bir variantda göstərərəm. Və mən isə burada pirojna şəklində bunları üst-üstə kəsib üst-üstə qoymuşam. Deməli, 3 qatdır burada. Və soyuducuya yerləşdirirəm, daha doğrusu dondurucuya qoyuram bir yarım saatlik, 40 dəqiqəlik. Daha sonra isə elə bil ki, dondurmadığı yeyirsiniz, əlbəttə dondurma deyil. Amma ki, belə həm sərin, həm ləzzətli, həm yüngül bir şirniyyat növü alınır. Siz də hazırlayın, balalarınızı sevindirin, özünüz nurcanlıqla yeyin, canınız sağlam, süfrəniz bol, ruzu bərəkətli. Ailəniz xoşbəxt olsun, hələlik isə sağ olun, sağlıqla qalın. Video axıra baxdığınız üçün təşəkkür edirəm. Layıqlarınızı, rəylərinizi əsirgəməyin. Hələlik isə xudafiz, görüşənə qədər.